Şəmkir şəhər Cahangir Rüstəmov adına məktəbin müəlliməsi və üç uşaq anasıyam. Müraciətim cənab prezident, vitse prezident, baş prokuror və Daxili İşlər Nazirliyinədir. 7 may 2022-ci il tarixində həyat yoldaşım, sahibkar Zabbarov Arzu Sultanəli oğlunu, polis rəis mavini Bayram İsmailov və onun təyinatı ilə Firuz və Etibar adlı şəxslər tərəfindən zorakılıqla işgəncələr verilərək qətlə yetirilmişdir. Və bu işin əvvəlcədən planlaşdırılıb, kəsici alət olan şüşə ilə damarını kəsmişlər və rayon prokurorluğunda istintaq işi aparılıb. Həmin maddə ilə naraziyam, çünki özünə qəsd maddəsi ilə istintaq aparılıb və həyat yoldaşım özünə qəsd eləməyib və onun qanının yerdə qalmasını istəmirəm. Ötən gün vətəndaş Səminə Əhmədova kanalımıza müraciət edərək həyat yoldaşı Arzu Cabbarovun 7 may 2022-ci il tarixində Şəmkir rayon polis rəisinin müavini Bayram İsmailov həmçinin Firuz və Etibar adlı şəxslər tərəfindən qətlə yetirildiyini iddia etmişdi. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin şöbə rəisi Elşad Hacıyev isə bu iddiaları təksib edib. Bütün iddialar əsassızdır, faksızdır, istintaqın gedişini yayındırma məqsədi daşıyır. Faktla bağlı adiyyəti üzrə müvafiq istintaq hərəkətləri aparılır. Bu iddiaların hər biri barədə istintaqda müvafiq araşdırmaların aparılması istintaqın gedişində təmin olunacaqdır. Və tövsiyə olunan odur ki, həmin şəxslər, şəxs və şəxslər əllərində olan sübut hesab etdikləri məlumatları istintaqa təqdim etsinlər.